2013. yıl Azerbaycan çempionu adı uğrunda mübarizə aparacaqlar. Bugünkü oyunun 3 iştirakçısı məlumdur. Bu Norm Tmen, Diplomat klubu və bir də Rövşən Əskərovun komandasıdır. Bu finalda bizim cəmi bir boş yerimiz var və mən bütün komandalara bu yer uğrunda mübarizə aparmağı təklif edirəm. Hər komandadan bir nəfər gəlsin və şans oyunu baş tutsun. Sizə suallar verəcəm, suallara düzgün cavab verən masa iki yerə bölünəcək, digər masanın oyunçuları isə zala qayıdacaq. Ringdə bir oyunçu qalana dək davam edəcək, sonra kim qalsa onun da komandası birinci seçim döyüşündə oynayacaq. Gəlin yoxlayaq, hamı yerindədirmi? Bəli, belə görünür ki, hamı gəldi. Qırmızı masa arxasında xüsusi izdiham müşahidə edirəm. Düyməni kimə etibar etmişsiniz? İqtisadçı klubuna. Burada isə düymə Equilibrium komandasının əlindədir. Xahiş edirəm, suala cavab verərkən hər bir cavab verən şəxs özünü mütləq təqdim etsin. Hansı komandanı təmsil edir və onu daha yaxşı tanımaq üçün adını da desin. Diqqət! Birinci sual. Atalar sözlərini oynayırıq. Məcnun kimi dərs oxuyan vaxt. Qırmızı masanın cavabı hazırdır. Rəhman Əkbərov Fortuna. Dəqiq cavab yoxdur, bəlkə dəli olar. Məcnun kimi dəli olar. Gəlin görək, yaşıl masa səhvinizi düzəldə biləcək. Leyli kimi, Leyli kimi yəni. Leyli kimi nə olar? Gözəl ola bilməz, gözəl ola bilməz. Ah, indi düz cavab versələr, qırmızı masaya qayıdır zala. Kim cavab verir? Bəhram Cabbarov, Aypara komandası. Aha. Xahiş etsəm, sual təkrar edin. Məcnun kimi dərs oxuyan... Məcnun kimi dərs oxuyan Leyliyə əl çatmaz. Yox. Atalar deyib ki, Məcnun kimi dərs oxuyan və Leylidə qalar. Yenə daha bir atalar sözünə ehtiyac duyulur. Söz var el içində, söz var vaxt. Oo, yaşıl masa. Aha, aha, aha. Kim cavab verir? Deyəsən, heç bilən yoxdur. Bəhram Cabbarov. Aypara komandası. Aypara, söz var el içində. Söz var el içində, söz var ev içində. Düzdür. Ancaq ona görə qırmızı masanı zala qaytarıram. Bəli, söz var el içində, söz var ev içində. Belə bir söz var. İndi yaşıl masa iki yerə bölünür və gördüyünüz kimi 5... 6 nəfər bir masa arxasında, 2-3 nəfər isə digər qırmızı masa arxasında oynayacaqlar. Diqqət! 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 Tam sakitlik zalda. Hürmək itə qalar vaxt. Mən ki, əlman keçirəm başqa. Hürmək itə qalar, pişirəyə də bıraxarlar, sözə təxt olar. Nəhayət qırmızı masa cürür. Beyrək Rəhimov Evrika komandası hürmək itə qalar, keçmək karvana. Karvana keçmək qalar. Diqqət. Mən müstəqil hakimlərimizə müraciət edəcəyim. Atalar sözü belədir. Hürmək itə qalar, karvan yolun gedər. Sizcə... Cavab. Qəbul etmirsiniz. Fərqli cavabdır, bəli. Amma məntiq eynidir məncə, yox? Yox, amma məntiq eynidir, atalar sözü eynidir. Anladım. Dostlar, bu səhv cavabdır. Daha bir atalar sözü oxuyuram. Fələk bağlar, vaxt. Nəsə dağlar. Fələk bağlar, fələk bağlar. Fələk bağlar. Qırmızı masa, fələk bağlar. Eyrus Pəsiyev, Beyləqan komandası. Fələk bağlar, kələk açar. Yox, səhvdir. 2 saniyə yaşılması üçün.
Buyurun, eşidirəm sizi. Ənvər Məmmədov Orion komandası fələk bağlar, bəxt açar. Yox, fələk bağladığı kimi fələyi də açır. Atalar sözü belədir. Yaxşı, başqa daha asan da atalar sözü. Bir gül ilə vaxt. Yaşıl masa. Bir gül ilə Ağdaş komandası Kənan Muxtarov bahar olmaz, bahar gəlmir. Elədir ki var. Qırmızı masa qalxır, yaşıl masa iki yerə bölünür. Diqqət. Sual belədir. Anasından ayrı düşən quzunu vaxt. Qırmızı masa. Eşidirəm. Kənan Muxtarov Ağdaş komandası Məncə canavar parçalayınəsə belə bir şey. Bəli, anasından ayrı düşən qızı aqibəti məsbəli olur. Və budur, qırmızı masa iki yerə bölünür. Bizə cəmi bir komanda lazımdır. Görək, Ağdaş yoxsa Nur komandası oktyabr ayının finalında oynayacaq. Diqqət, sual. Dəvə oynayanda vaxt. Diqqət. Baxmayaraq ki, yaşıl masa düyməni bastı. Kimin sezaldan qışqırdığını mən eşitmişdim. Kim bunu etmişdi? Bizə işarə edirlər. Xahiş edirəm, həmin oyunçu qalxsın. Siz hansı komandadansınız? Mingəçevir. Bugün Mingəçevir böyük hamı anladığı kimi oynamayacaq, amma siz də oyunu canlı izləyə bilməyəcəksiniz. Xahiş edirəm, zalı tərk edəsiniz digər komandalara mane olmamaq üçün. Ağdaş komandasının sizə yəqin ki, sonra çəkilişdən sonra deyiləsi sözü olacaq. Amma gəlin bir daha qayıdaq əsas məsələyə. Bir atalar sözü kim onu birinci tamamlayırsa, o da finalda oynayır. Belə bir söz var, deyir, hər oxuyan vaxt. Qırmızı masa, eşidirəm. Nur komandası hacı, molla pənah olmaz bəlkə. Bəli, elədir ki var və komandanızı qırmızı masa arxasına dəvət edirəm.